İşlədiyimiz dövrdə, belə deyim də, vergi nazirində deməli, həmin vergi ödəyicilərinin hamısının qabağında qırmızı bir işarə var. Onlara heç vaxt qərar açılmır, heç bir yoxlama aparılmır. Vergilər Nazirinin sabiq əməkdaşı Quliyev Cabir Qurbanoğlu iddia edir ki, onu işdən qanunsuz olaraq çıxarıblar. O bildirir ki, buna səbəb bir neçə şirkətdə vergi saxtakarlığına yol verməməsidir. Eyni zamanda sabiq məmur qeyd edir ki, o çalışdığı dövrdə vergi əməkdaşlarına qırmızı xətt verilirdi ki, bu xəttə də toxunmaq olmazdı. Sabiq məmur bu xəttə məmurların daxil olduğunu bildirib. Vergilər Nazirində 15 il ərzində xidmət göstərmişəm, qüsursuz xidmət göstərmişəm. 2017-ci ildə nazir dəyişəndən sonra cənab Mikayıl Cabbarov gəldi nazir. Gələndən sonra köhnə nazirin işçilərindən 64 nəfər çıxartdılar. Sonra da deməli bu təmizləmə əməliyyatı gedirdi. Mən də qüsursuz işlərimi yerinə yetirirəm. Yəni əməliyyatlar keçirilir. Biz vergi cinayətinin iftira araşdırması departamentində işləyirik. Əmək müqavilələrinin rəsmiləşdirilməsi idarəsində. Əmək müqaviləsi ilə bağlı Qrant Hospitalda yoxlama açıldı. Yoxlama getdi, 90 nəfər aşkar elədik, cərimələrin yazdığı izahatlarını aldıq. Sonra dedilər, sənəd götürmə qərarı vardı, sənəd götürmə. Saat 8-dən sonra idi, gecə saat 10-11 arası. Mən etiraz bildirdim ki, bu qanunda belə bir şey yoxdur, səhər 8-dən başlayaraq. Yediyələr gəldi, onlarla spor getdi, qapına qoydular, getdilər, bunlar başladılar öz başına sənəd götürməyə. Həmin vaxtı biraz ixtilaf düşdü aramda. Ondan sonra adit yoxlaması açıldı Qrant Hospitalda. 2 ay, 3 ay yoxlamalar getdi. Onlarla korobkada sənədlər götürülmüşdü. Sənədlər əsasında 3 milyon 400 min kənarlaşma aşkar oldu. Hansı ki 5 nəfər idik və əlavə plus vergi işçiləri hansılar köməklik göstərdilər bizə. Bu kənarlaşmalar aşkar elədik. Aktı yazdıq, qol çəkdik, göndərdik nazirliyə. Nazirlik təsdiq eləməli idi. Bir gün işə gələndə dedilər ki, bəs gəl təzdən axta qol çək. Dedim, niyə qol çəkirəm? Dedilər, və nazirlikdən o şey, qərara gəlir ki, 1 milyon 70 minlə bağlanmalıdır. 2 milyon 300 min manat məbləği indi kimsə xahiş elədi, Mətin Eynullayev var, Anar Mahmudov var. Həmin dövrdə Xaliq İskəndərov rəhbərliyə edirdi vergi cinayətlərində, o təzə gəlib o da, mavindir. Onların göstərişinə mən yenə etirazımı bildirdim ki, axı burada sabah kimsə şikayət edə bilər, buna etirazımı bildirə bilər, onun altını biz çəkərik, onsuz da yuxarıdakılar həmişə qalır yerində. Dedilər, qol çək sənlik deyil. Nəsə burada biraz ixtilaf yarandı. Sonra iyun ayında Sumqayıtda aksiz markası ilə markalanmalı olan tütün məlumatları, sonra spirtli içkilər bununla bağlı yoxlama keçirildi. Bazar günü evdə ola məni çağırdılar yoxlamaya. Getdik Sumqayıta. Sumqayıtda Anar Mahmudov gəldi, cənab nazirin köməkçisi. Hiç mən tanımırdım kimdir, deyir də köməkçidir. Özü ilə 4 dənə də Rus nömrəsi BMW-də qoçu gətirmişdi, dostlarını gətirmişdilər ora. Yoxlamanı keçirdik, yoxlamanı keçirdik vaxtı aydın oldu ki, heç bir qərar yoxdur bizdə, heç nə də adımız yoxdur. Yenə də Allah ümidinə etirazımızı bildirdik. Amma işdən çıxmaq qorxusu ilə həmişə başımızda olduğuna görə məcbur olur, qanunsuzluğa gedirik. Deməli, yoxlamalar keçirildi, 150 min manatdan artıq, 200 min manata yaxın siqaret aşkar olundu. Maqazin, maşın, bağ evi, qaraj. Yəni, heç bir qərar, heç nə yoxdur ha. Bunların hamısını yığdıq, apardıq, təhvil verdik, orada bizdə sklat var ora. Yəni, yerində o pist olmayıb ki, biləsən ki, hansı maldan nə qədərdir. Həmin tədbir vaxtı bunun adamları öz maşınına yığdılar, nəmi kimlər. Da orada 30 adam getmişsə, onun 25-i oradan siqaret götürüb. Qeyd şərsizdir. Nazirin operatoru da oradadır. O çəkilişlər aparır, kim görür nə yığıb maşına, kim nə düşürdük maşından. Həmin vaxtı 20 blok Malış Malbura var imiş. Malış Malburanı addenini yığıblar, həmin Anar Mahmudovun kömək gələn qoçu dəstələri. Və qoyublar sklada, sonra 2 gündən sonra Anar Mahmudov gəlir ki, 20 blok Malış Malburanı aparsın. O Malış Malbura çəkməlidir. Bir dənəsi 20 manatdır Malış Malburanı. Gəlib baxıb ki, Malış Malbura yoxdur. Ondan sonra aləm qarışdı bir-birinə, ondan sonra başladı istintaq getməyə. Mən də çağırdılar, mən də Xaliq İskəndərovun yanına getdim, dedim ki, əlbəttə ki, orada hamı götürüb. Cənab, nazir köməkçisi maşınına siqaret yığmışdı. Hələ mən 15 ildir işləyirəm, heç şöbə rəisinin maşınına siqaret yığdığını mən görməmişəm. Öz istihalətçisi üçün yığmışdı, yoxsa necə? Güya ki, maşını yığıb ki, gətsin təhvil versin. İndi vallahi bilmədim maşını səhər vermişdi amma da onu kimdir yoxlayan ki o 5-in təhvil verdi 3-ün verdi amma sırf Malış Malbura görə sonra sklada gəlmişdi o gəldi və baxdı ki Malış Malburalar yoxdur 20 blok 4000 manat pul eləyir bağlı siqaret də
Ondan sonra aydınlaşma, mən də Xariq İskəndərovu başa saldım ki, hə, kim götürüb, necə götürüb, 4 dənə qoçu gətirmişdi. Mən orada səhv elədim də, belə bir Anar Mahmudov haqqında dediyim, bunların da xoşuna gəlmədi də. Dedilər ki, hə, bu bizi buradan bura satır. Ondan sonra elə məni qaraladılar. Qaraladılar, mən də üstündə sağlıq, şəkər xəstəsi olan adamam. Elə oldu ki, vəziyyətim pisləşdi, skoru çağırdım, gəldim evə. 3 gün, 4 gün biletində oldum. Sonra işə çıxdım, axasa bunlar gözləyirlərmiş ki, sənə sərəncamdan çıxartsınlar məni. Çünki belə çıxartmağa əllərində əsas yoxdur, qərar yox, adım heşinə də yox, bir şey yox. Bunlar məni sərəncamla çıxartdılar. Sərəncama çıxardanda da mən bülletində olmuşam. Bülletində ola çıxardıqlar. Yəni o qədər bunların gözü qızıb ki, heç bir bax kitablarda yazılan qanunların heç birinə riayət eləmirlər. Şəkər xəstəsi olan adam sərəncama çıxarıla bilməz. Bu əmək məcəlləsində yazılıb. Bülletində olan adamı vahşi çıxartmaq olmaz. Amma bunlara mən nə qədər yazsam da, nə qədər xatırlasam da, bunlar üçün yəni qanunlar əsaslıdır. Bunlar qoçuq qanunlarla idarə edirlər. Və Mikayıl Cabbarov cənablar da inanır mətinə, mətinlə Anar Mahmudov yezinə qayın, o birisi Xaliq İskəndərov gətirib cənab nazirin inanılmış adamı, saxtakar, yaxşı adamdır, 66-67 yaşında gətiriblər, mavin qoyublar. Öz qızını işə götürür, yüzlərlə adamları işə götürüblər, mənim oğlum Quliyev Fuad 3 dəfə vergi test verib keçə bilmir. Hamısı kimləri istəyirlər götürürlər, deməli 39 nəfər adam çıxartmışdıq, biri ürəyə partladı öldü, biri pensiyaya getdi, ürəyə nətər tutsa sağlam adam idi, belə çox sağlam adam idi. Çıxartdılar, getdi ürəyini göyə əməliyyatı ilə əməliyyat sonunda da öldü. 37 nəfər qalmışdı, ondan 19 nəfərin qaytarıblar. 19 nəfər qaydanların içindən ikisinə görə Rusiya milyonçuları xahiş ediblər, adi bir inspektor işinə görə. Ondan sonra ikisini Mətin Enlayın qayını Anar Mahmudov şəxsən qəbul edib işə qaytarıb onları. Hamısı tapşırıqla. Bir dənə adam gəlsin bugün desin ki, vergilər nazirliyində işə götürülən adamların biri elə bil ki, çıxardıblar, sonra özləri qaytarıblar. Gəlsinlər, üzbəyəz olsunlar, birinin adını çəksinlər. Hamısı tapşırıqla. Mütləq qaydada kimlərsə tapşırma aldılar. Yəni, bu tapşırıqlar əsasında olan işlərdir, bax belə. Siz sarı varsa şikayət etdiniz mi? Deməli, şikayətlərlə bağlı dövlət başçısına müraciət eləmişəm. Birinci vice-prezident Mehriban xanıma müraciət eləmişəm dəfələrlə. Anam mənlə gizlin yazır, mən amma elə bir ki, də özüm bilirəm, telegramlarımı vururam. Məhkəmələrə müraciət eləmişəm, haradasa 6 məhkəmə işim var. Cavab nə gəlir? Olur, cavab bilirsiniz necədir? Bu, müraciətə baxılma qaydasında da yazılır ki, şikayət olunan yerə, yəni verdiyim şikayət həmin yerə göndərilə bilməz. Bunlar da hamısı göndərilir vergilər nazirinə, onlar da şablon bir formada yazır ki, hə, sərəncama göndərilib, oradan da çıxarılıb. Bax, belə bir formada cavab gəlir. Məhkəmələrdə heç bir nəyə nail olmaq olmur. Prokuratura, Yasamal rayon prokuratoruna yazmışdım 3 aydan sonra. Elə bir cavab gəlib ki, o cavabı kimə göstərsəm, Yasamal rayon prokuroru elə bil, birinci sinifdə oxuyan, yəni o cavab deyil. Yazdım baş prokurorluğa, baş prokurorluq cavab vermədi. Cənab prezidentə, birinci vice-prezidentə telegram vurandan sonra bunlar şikayəti göndəriblər vergilər nazirliyinə, baş prokurorluq. 2 dənə şikayətim vardı onlarda. Belə çıxır ki, onda elə bir vergilər nazirliyi baş prokurorun bir qurumudur. O da şikayətə baxılması üçün göndərir vergilər nazirinə. Mən zəng vurdum ki, qardaş, mən şikayət vermişəm vergilər nazirinə. Siz götürüb vergilər nazirinə göndərirsiniz ki, vətəndaşın müraciətinə baxın. Məhkəmələr də hamısı elə bil ki, baxırlar ki, hər şey düzdür ha. Mənim tərəfim, yəni vergilər nazirindən hər şey pozulub. Bütün əmək məcəlləsidir, nə varsa hamısı, konstitusiyada, hamısı pozulub. Ana, ona baxmayaraq qorxularından qərar çıxartmırlar. Hamısında başlı bir küş məhkəmə işində uzunmuşam, vermişəm indi apellyasiya. Bax, belədir vəziyyət, baxmırlar. Son dövrlər vergilər naziri gündəmdəndi bu vergi yoxlamalarına bağlı relativ istirahat mərkəzində olan vergi yoxlamasına bağlı və orada da bir sıra vergi işçiləri dövüldü. Ümumiyyətlə, siz işlədiyiniz dövrdə də belə hallar var idi mi? Yəni, müəyyən deputatlara, məmurlara bağlı olan biznes şəbəkələri vergilə yayınlandı. Biz işlədiyimiz dövrdə, belə deyim də, vergilər nazirində deməli, həmin vergi ödəyicilərinin hamısının qabağında qırmızı bir işarə var. Onlara heç vaxt qərar açılmır, heç bir yoxlama aparılmır. Mən işlədiyim dövrdə Dərnəgüldə Nur Çörək var. Orada belə bir insident yaşandı. Hansı ki,
deməli, siz göstərdiyiniz, deməli, o istirahət mərkəzində baş verən hadisələrdə, elə bir, o bizim yaşanan insident onun yanında çox böyük insident idi. O relaxda olan insident heç nə idi bizim insidentin yanında. Biz yəni bizdə hələ bir təcrübədə belə bir hal baş verməyib ki, biz tədbirə gedəndə polislə gedək. Heç vaxt olmayıb. Və əgər o tədbir ciddi tədbir olsaydı, Vergilər Nazirliyində biz həmişə getmişik. Əmək müqavilələrinin yoxlanılmasına əməliyyat işçiləri biz getmişik. Mütəşəkkil cinayətkarlıq şöbəsi var, onlar gediblər. Və heç vaxt heç kim bilmir ki, hara getmişik. Getmişik, tədbirimizi keçirmişik. Həmin o Nurçörəkdə də həmin tədbir vaxtı böyük insident yüzlərlə üstümüzə işçilər gəldilər, böyük qarışıqlıq yaratdılar. Amma axırı yenə də orada olan işçilər bilir ki, lap axırda onların bir səhv sözü ilə mən onları başa saldım ki, yəni səhv yoldadılar. Heç bir polissiz, heç bir insidentsiz o yoluna qoyuldu, biz tədbirimizi başa vurduq, çıxdıq oradan. Nurçörək kimi məşhur, belə deyək, kimi tabi? Dəqiq yadımda deyil Nurçörək, o da cənub bölgəsindən idilər onlarda. İndi relaxda da yəni həmin tədbir keçirilib, mütləq vergi, əgər ciddi tələbə kimi baxsaydılar, vergi cinayətlərinin iftihar araşdırması departamenti addelini gedir, heç yerli verginin oradan xəbəri olmur ki, biz gəlmişik. Deməli, əməliyyatçılar göndəriblər oraya bir 2-3 nəfər. Deməli, bunlar ciddi bir tədbir kimi baxmayıblar, elə yerli vergi orqanları ilə gediblər və polisi də aparıblar, qorxularından polis aparıblar oraya. Yəni, elə tədbir keçirilmir ki, gedirsən, vergi ödəyicisi şərait yaratmırsa, bunun haqqında tədbir görülmək var, cərimə yazmalısan, xəbərdar eləməlisən. Yaxşı, tutaq ki, orada 10 dənə, 20 dənə obyekt fəaliyyət göstərirsə, onları müəyyən eləməlisən, o ödəyicinin hüququdur. Ola bilər, bir yerə 10 dənə nəfərə icarə verə bilər, vergi ödəyicisi işləyə bilərlər öz böyünləri ilə. Kameral qaydada yoxlama apara bilərsən, yerlərə getmədən, sonra xronometraj metodu ilə yoxlama apara bilərsən. Və orada da əsas məsələnin heylə qabarmasına heç də vergi işçilərinin döyülməsi səbəb olmamışdır. Biz vergi işçiləri həmişə qapazaltı olmuşuq. Vergi ödəyicisi bizdən bir şikayət eləyəndə istəyirsən düz olsun, səhv olsun. Vergilər Nazirliyində daxil nəzarət idarəsi var. Həmişə dərimizi soymağa hazır olublar. Heylə bir, yəni ki, biz həmişə riski gözümüzün altına alıb getmişik xidməti yerinə yetirməyə. Orada əsas məsələ odur ki, polisə əl qaldırıblar. Polisə əl qaldırdığına görə Daxili İşlər Nazirliyi öz işçilərinin həmişə arxasında durur və ona görə də orada o məsələ şişdi, o buxurdu. Polis olmasaydı, heç vaxt o hadisə ilə şişməzdi orada. Cavid müəllim, sonda belə bir maraqlı sualım var. Siz qeyd etdiniz qırmızı işarə. Bu qırmızı işarə kimlərə aiddir? Qırmızı işarə, yəni həmişə bax, bu yüzdə olan məmurlardır, deputatlardır, nazirlərdir. Həmin də belə, əlbəttə də fəhlənin üstünə qırmızı işıq qoymayacaqlar ki. Yəni, bu formadadır. Yəni, bunun ayrı bir... Onlar özləri də bilirlər, ora kimindir, ora neçə ildir, necə işləyir, kimin fəaliyyəti altında işləyir. Yəni, bu formada orada da deyiblər ki, vergiçilər gəlirlər, biraz xox gələn kimi qaçıb gedəcəklər. Çünki fakt həmişə belə olub. Vergiçiləri heyli obyektlərdən həmişə qorxublar. Yenə deyirəm, orada polis olduğuna görə o məsələ qabarıq. Polis olmasaydı, elə sakitliklə ötüb keçəcəkdi oraya.